Hörmətli izləyicilər, hər vaxtınız xeyirli olsun. Bu gün sizlərə Xırdalan şəhərində Qafqaz Universiteti yaxınlığında yeni tikili 8 mərtəbəli binanın 1-ci mərtəbəsində 2 otaqlı 55 kvadrat metr sahəyə malik gözəl zövqlü təmirli kredit yolu ilə 80 min manat əvvəlinə verməklə aylığı isə 1115 manat ödəməklə belə əldə edə biləcəyiniz mənzil çəkib təqdim edirəm. Bu hissədə də mətbəxi yerləşdirilibdir. İçərisində mətbəx mebeli qalacaq, yataq dəsti qalacaq, kombisi, radiatorları qalacaq. Qranit hissələr istipol döşəmədir. Şəbəkə ilə mətbəxə keçid verilib. Çox gözəl proyektdir, pəncərə düşür. Dəyərli izləyicilər, yerdən hündür 1-dir. Təmiri çox gözəl olunub mənzilin. Bu hissədə foyesi yerləşdirilib. Belə bir foyesi var. Burada çöl giriş qapısıdır. Girişin solunda yerləşdirilib sanitar qovşağı. Bu cür sanitar qovşağı var. Duş kabinesi də var. Aksesuarları yaxşı vəziyyətdə qalıb. Burada da mənzilimizin yataq otağıdır. Yataq otağından balkona çıxış var. İstilik sistemi kombidir. Binada qaz, su, işıq daimidir. Mənzilimizin sənədi kupçadır, dəyərli izləyicilər. Əldə etməyə tələsin. Aylığı isə 42 aydır. Bu cür də dəhliz hissəsi var. Kanala abunə olmağı, videonu bəyənməyi unutmayın. Qeyd edim ki, yaxınlığında məktəb, bağça var. Əldə etməyə tələsin. Sağ olun, təşəkkür edirəm.